müddətdir professional səhnəni öz ifaları ilə bəzəyən Zabit Nəbizadə xanəndəliyin bütün incəliklərini öz tələbələrinə öyrətməyə çalışır. Xalq artistinin bu sahədə artıq öz sözünü demiş, müsabiqələrdə iştirak edən tələbələr də var. Hətta xanəndənin dərs dediyi tələbələrdən bəziləri müəllim kimi də fəaliyyət göstərir. Müəllim tələbədən razı qalsa, o tələbə də onda gərək bir müəllim kimi gəlib mənlə çiyin-çiyinə çalışsın və o razılığımı mən hər vaxt bildirmirəm. Allah hamısından razı olsun. Əsas odur ki, dərslərimə hazır gəlirlər və burada hazırladığımız hansısa bir muğamı və təslimi və yəni özlərində gedib çalışırlar. Yəni burada elə öyrəndi, burada qaldı olmur. Zabit Nəbizadənin qonağı olduğu müddətdə tələbələrin öz sahələrini necə sevdiklərini açıq-aydın hiss etdim. Sən demə onlar bu musiqi ilə lap uşaq yaşlarına məşğul olurlar. Öz müəllimlərindən bu sahənin sirlərini hələ də öyrənməyə davam edirlər. 10 yaşımdan demək olar ki, musiqi ilə məşğulam, amma muğamların öyrənilməsində Zabit müəllimin çox əziyyəti var. Yəni muğamları sırf Zabit müəllimlə öyrənmişəm. Keçən il mən Respublika üzrə ifaçılıq müsabiqəsində birinci yerə çıxmışdım. Əlbəttə ki, burada Zabit müəllimin böyük zəhməti, əziyyəti var idi. Dərs deyəndə həm pedaqoq kimi hazırlaşdırırım onları, həm də ki bir sənətçi kimi ki, yəni səhnədə gedib özünü göstərə bilsin. Hal-hazırda beynəlxalq muğam müsabiqəsi keçirilir və tək bizim Azərbaycanda olan gəncləri demirəm, xaricdən gələn musiqiçilərin də ildən ilə artımı mən hiss edirəm. Yaxşı xanəndə olmaq üçün əvvəlcə musiqini duymağı bacarmaq lazımdır. Musiqini hiss etmək, notları bilmək bu sahədə ən vacib şərtlərdən biridir. Təbii ki, başqa məqamlar da var. Muğam ifaçıları mənə elə gəlir ki, ədəbiyyatı nə qədər yaxşı bilsə, bir o qədər muğamı da yaxşı bilər. Çünki əsas ədəbiyyatdır, qəzəliyyatdır. Düzdür, hər muğam ifaçısı mən deyərdim ki, əruz bilmir, əruzunu bilsələr lap yaxşı olar. Çünki muğamı da yaxşı öyrənərlər, təsnifi də yaxşı öyrənərlər. Çünki bunlar hamısı əruz üstündə gedir. Tutaq ki, qəzəl də oxuyursan, öyrənirsən. Həm yaddaşı o yaxşı gedər. Hər səri, muidəmin, aşıqı, nalanun var. Yəni bu ritmlə həm qəzəli yaxşı öyrənərsən, sonra çalışarsan onun mənalarını mənimsəyərsən. Bu dəfə mən sizə Zabit Nəbizadənin öz təcrübəsini şagirdlərə necə öyrətməsi barədə danışdım. Əgər siz də hansı bir sahəyə yiyələnirsinizsə, mütləq sənətkarların təcrübəsindən istifadə edin.